Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Xalq artisti Amalia Pənahova vəfat etdi. Zamira Hacıyeva ev dustaqlığına buraxıldı. 8 saylı şəhər poliklinikasında zəhərlənmə. Bakıda avtobus süpürgəçi qadını vuraraq öldürdü. Bu millət hər şey hazırdır. Tək nəsə qopara bilsin. Deputatdan aşağılayıcı sözlər. Rusiya Qarabağ münaqişəsinin həllini istəmir. Komitə sədrindən açıqlama. Azərbaycanın xalq artisti Amalia Pənahova uzun sürən onkoloji xəstəlikdən sonra 73 yaşında vəfat edib. Vida mərasimi noyabrın 9-u Akademik Milli Dram Teatrında baş tutacaq. Azərbaycanın xalq artisti Amalia Pənahova uzun sürən onkoloji xəstəlikdən sonra vəfat edib. Mədəniyyət Nazirliyinə verilən məlumata görə, o noyabrın 8-də 73 yaşında dünyasını dəyişib. Noyabrın 9-u saat 12:00-da Akademik Milli Dram Teatrında Amalia Pənahova ilə vida mərasimi başlayacaq. Hələ ki, xalq artistinin harada dəfn olunacağı açıqlanmayıb, lakin Amalia Pənahova ailəsinə vəsiyyət edib ki, həyat yoldaşının yanında Qurd Qapısı qəbirstanlığında dəfn edilsin. Dedək ki, Amalia Əliş qızı Pənahova 1945-ci ilin iyunun 15-də Gəncə şəhərində anadan olub. Azərbaycan teatr və kino aktrisası, televiziya rejissoru, Azərbaycan xalq artisti, dövlət mükafatı laureatı, sənətşünaslıq doktoru, professor, 2000-2005-ci illərdə Azərbaycan Respublikası Milli Məclisinin millət vəkili, Bakı Bələdiyyə Teatrının bədii rəhbəri və direktoru, Avropanın əməkdar elm və mədəniyyət xadimi olub. Amalia Pənahova bizim üçün gözəl aktyor, mənim dahi sənətkar. Ölmə haqqında çox kədərləndik. Allah rəhmət eləsin, yeri cənnət olsun. Ölüm xəbərini eşitdim, gözəl sənətkar idi, pis oldu. Amalia Pənahova bizim dahi sənətkarlarımız idi. Onun biz üçün onlarla böyümüşü. Başqa nə deyim? O ölməyə doğrudan hamıya çox pis təsir elədi. Onun kimi sənətkarlar bir də doğulmayacaq yəni. Amalia Pənahova əvvəla rəhmətə gedib, Allah rəhmət eləsin, çox böyük dahi sənətkarlardan biri idi. Onun filmləri ilə böyümüşük. Amalia Pənahova Azərbaycan xalq artistlərindən biri olmuşdur. Amma bir günləri eşitdiyimə görə Amalia Pənahova həyatını dəyişmişdir. Çox üzüldüm bu fikirə görə. Buyur, Əhməd Hüseynov dinlədi. Oynayır belə yaxşı-yaxşı. O dedi ki, Amalia Pənahova bir dənə idi. Hər hamını əvəz edənlər yaranır, amma Amalia xanımı əvəz edən bəlkə də olmadı. Amalia Pənahova bizim sənət tarixində görkəmli yer tutan aktrisalardan biridir. Sənət adamıdır. Çox istedadlı bir aktrisa idi. Amalia Pənahova böyük sənətkarımız idi. Və bugün eşitdim ki, rəhmətə gedib, Allah rəhmət eləsin, filmlərdə oynamışdı. Həqiqətən, hörmət bəslədiyimiz bir aktrisaydı. Mənim onun, deyəsən, İlyas Əfəndiyevin bütün əsərləri o oynayanda mənim yanımdadır, Babəkdəkin öz yerində. Mənim xatirəmdə çox onun gözəl parlaq obrazları, bəli, bəli. Babəkdən sonra Tomri Sananı oynayıb əsərdə, o biri çox gözəl, İlyas Əfəndiyevin bütün çox əsərlərinin qəhrəman obrazlarında oynayıb. Ümumiyyətlə, hansı sahədə oynayıbsa çox gözəl iz bıraxıb və yadda qalan obrazları yaradıb. Qərib Cinlər Diyarında filmini izləmiş. Yəni, gözəl kinoları var idi, kinoları çox gözəl idi. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamira Hacıyeva Londonda məhkəmənin qərarı ilə ev dustaqlığına buraxılıb. Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamira Hacıyeva Londonda məhkəmənin qərarı ilə ev dustaqlığına buraxılıb. Böyük Britaniyanın Kral Ədalət Məhkəməsinin bugün keçirilən iclasında qəbul olunan qərarla Zamira Hacıyeva hər gün 9:00-dan günorta saatlarına dək polis bölməsinə baş çəkməlidir. Axşam 21:00-dan səhər 6:00-dək evdən bayıra çıxa bilməz. Qeyd edək ki, Azərbaycan Beynəlxalq Bankının İdarə Heyətinin hazırda həbsdə olan sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamira Hacıyeva
Ötən həftə İngiltərənin paytaxtı Londonda saxlanılıb. 55 yaşlı Zamira Hacıyeva Britaniyada ilk dəfə tətbiq edilən izah edilməz sərvət sərəncamı çərçivəsində həbs olunub. Bu sərəncama əsasən o var dövlətini hansı mənbədən əldə etdiyini açıqlamalıdır. Bugün 8 sarı şəhər poliklinikasında zəhərlənmə hadisəsi baş verib. İlkin ehtimala görə zəhərlənməyə səbəb rentgen aparatında yaranan nasazlıq olub. Bugün 8 sayılı şəhər poliklinikasında zəhərlənmə hadisəsi baş verib. İlkin ehtimala görə zəhərlənməyə səbəb rentgen aparatında yaranan nasazlıq olub. Nəticədə ətrafa qaz yayılmağa başlayıb. Xəstələr və həkimlər binadan təxliyə edilib. Əraziyə təcili tibbi yardım briqadası, Fövqəladə Hallar Nazirliyi və polis əməkdaşları cəlb edilib. Zəhərlənən 5 nəfərin 1 sayılı kliniki tibbi mərkəzə aparıldığı bildirilir. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları binaya heç kimi buraxmır. Zəhərli qazın hələ də sızma ehtimalı olduğu bildirilir. Bakıda avtobus pürgəçi qadını vuraraq öldürüb. Qadın hadisə yerində dünyasını dəyişib. Bakı şəhər icra hakimiyyəti isə avtobusun qadını yolu süpürərkən deyil, yolu keçərkən vurduğunu və onun artıq 3 ildir ki, mənzil kommunal istismar sahəsində işləmədiyini deyib. Bakı şəhər Baş Polis İdarəsi Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi polis polkovniki Vaqif Əsədov bildirib ki, bugün səhər saatlarında paytaxtın Qara Qarayev prospektində Vurğuz Yavəroğlu Şirinovun idarə etdiyi Hyundai markalı 90BX135 dövlət nömrə nişanlı nəqliyyat vasitəsi yolda təmizlik işləri aparan 1948-ci il təvəllüdlü Bəsti Dostəli qızı Eyvazovanı vurub. Qadın hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Nizami rayon polis idarəsi tərəfindən cinayət işi başlanıb, istintaq aparılır. Hadisəni törədən sürücü saxlanılıb. Bakı şəhər icra hakimiyyətindən bildirilib ki, Bakıda faciəli şəkildə ölən qadını avtobus yolu süpürərkən deyil, yolu keçərkən vurub. Qeyd edilib ki, Bəsti Dostəli qızı Eyvazova 3 il əvvələ qədər Nizami rayon Mənzil Kommunal Təsərrüfatı Birliyinin 34 sayılı mənzil kommunal və texniki xidmət sahəsində çalışıb, lakin 2015-ci ildən işdən ayrılıb. Nardaran məhbusu Şamil Abdüləliyevin atası oğlunun durumundan narahat olduğunu bildirib. Atası deyir ki, Şamilin həyatı təhlükə altındadır. Nardaran məhbusu Şamil Abdüləliyevin səhhətində ciddi problemlər yaranıb. Bu barədə məlumatı atası Adil Abdüləliyev verib. Adil Abdüləliyev bildirib ki, oğlunun ayağında qısalma və əyilmə gedir, ayağının gücü qalmayıb, sərbəst hərəkət edə bilmir və kəskin ağrılar var. Ayaq bədəni gəzdirmir, təcili cərrahi əməliyyatı olunmalı, güllələr çıxarılmalıdır. Şamil Abdüləliyev 15 sayılı cəzə çəkmə müəssisəsində saxlanılır. Atası deyir ki, ara sıra onu penitensiyar xidmətin müalicə müəssisəsinə köçürürlər, ancaq xeyri yoxdur. Bir müddət öncə Ədliyyə Nazirliyinin tibb baş idarəsinin göstərişi ilə Şamil 1 sayılı klinik tibbi mərkəzdə kompüter müayinəsindən keçirilib. Ardınca travmatologiya institutunda həkim komissiyası belə nəticəyə gəlib ki, mütləq əməliyyat olmalıdır. Atası deyir ki, Şamili dövlət hesabına əməliyyat üçün növbəyə də yazıblar. Bu, iyun ayında olub. Üstündən 5 ay keçməsinə baxmayaraq, hələ də heç bir nəticə yoxdur. Adil Abdüləliyev özəl klinikaların birində oğlunu müayinə etdirib. Həmin həkimin rəyi əsasında addım atmaq istəyib. Dediyinə görə, buna da icazə verməyiblər. Xatırladaq ki, Dövlət Gömrük Komitəsinin əməkdaşı olmuş Şamil Abdüləliyev 3 ildir ki, Nardara məhbusudur. O, 2015-ci il noyabrın 26-sında Nardaranda ikisi polis olmaqla 6 nəfərin öldüyü əməliyyat nəticəsində ilahiyyatçı Talib Bağırov və tərəfdarları ilə birlikdə həbs olunub. Elə həmin əməliyyatda ona dəymiş 3 güllədən ikisi indiyədək ayağında gəzdirir. Atası deyir ki, o ayaq indi elə vəziyyətə düşüb, Şamilin özünün həyatı təhlükəsi var. Şamil 14 il 6 ay həbs cəzasına məhkum edilib. Bu millət hər şeyə hazırdır, tək nəsə qopara bilsin. Bu sözləri Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirən müzakirələri zamanı deputat Yaqub Mahmudov deyib. Qarabağ müharibəsinin nə qədər veteranı var, axı müharibədə bu qədər adam iştirak etməyib. Elələri var ki, bir dəfə də döyüşdə iştirak etməyib, amma əlilik vəsiqəsi var. Ona görə də bu sahədə islahatlar aparılmalıdır. Bu sözləri Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugün keçirilən qanun layihələrinin müzakirəsi zamanı deputat Yaqub Mahmudov deyib. O deyib ki, bu millətin nə qədər əlili, ələ baxımlısı var.
Millət işləməyə vərdiş etməlidir. İndi də bir tendensiya yaranıb, hamı hardansa nəsə qoparmaq istəyir. Əlildirsə əlillik, zəlildirsə zəlillik, hər şeyə razıdır, təkin nəsə qopara bilsin. Bu millət üçün fəlakətdir. Tutaq ki, bir şəxsin ayağı yoxdursa, ona əlillik təyin etmək doğrudur. Söhbət saxta vasitələrlə əlillik dərəcəsi alanlardan gedir. Bu qədər əlilin, Qarabağ müharibəsi veteranının olması cəmiyyətdə şübhə doğurur. Xatırladaq ki, bu sözləri Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin bugünkü iclasında deputat Yaqub Mahmudov deyib. Rusiya Qarabağ münaqişəsinin həllini istəmir. Bu fikirləri Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri deputat Arif Rəhimzadə bildirib. Rusiya dövləti Dağlıq Qarabağ münaqişəsinin həllini istəmir. Bu fikirləri Yeni Azərbaycan Partiyası İdarə Heyətinin üzvü Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri deputat Arif Rəhimzadə bildirib. Komitə sədri deyib ki, Qarabağ probleminin həlli Rusiyanın dövlət maraqlarına cavab vermir. Stat: Hazırda Rusiya ilə Azərbaycan arasında münasibətlər yaxşıdır. Ancaq açığını deyim ki, mən Rusiyanın Dağlıq Qarabağ münaqişəsinin həllində pozitiv rol oynayacağına inanmıram. Bunun da əsas səbəbi Dağlıq Qarabağ münaqişəsinin həlli Rusiyanın dövlət maraqlarına uyğun deyil. Nə zaman Rusiya bu münaqişənin həllini ciddi maraq göstərsə, o zaman problem öz həllini tapa bilər. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.